İyun 26-sında İstanbul'daki Lütfi Kırdar Beynəlxalq İclas Mərkəzində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Türkiyə Respublikasının Prezidenti Abdullah Gül'ün görüşü olub. Görüşdə İstanbul'da keçirilən Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının 20 illik yubiley samitinin üz ölkələr arasında əməkdaşlıq əlaqələrinin genişlənməsinə töhfə verəcəyi bildirilib. Ölkələrimiz arasındakı əlaqələrin bütün sahələr üzrə sürətlə inkişafından məmnunluq ifadə edən qardaş dövlətlərin başçıları bu əməkdaşlığın sonrakı inkişaf istiqamətində fəaliyyətin genişləndirilməsinin zəruriliyini vurğuladılar. Respublikalarımız arasında İqtisadi əlaqələrin hazırki səviyyəsindən razılıq bildirən prezidentlər bu sahənin inkişafına dair imzalanmış sənədlərin əhəmiyyətini diqqətə çatdırdılar. Görüşdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı geniş fikir mübadiləsi aparıldı.